Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizlərə Xırdalanda tam mərkəzdə, Heydər Parkının tam yaxınlığında, əsas prospektin kənarında olan Xırdalanın ən elit yaşayış komplekslərindən birində 15 mərtəbəli binanın orta mərtəbəsində ümumi sahəsi 63 kvadrat metrdən ibarət iki otağa düzəlmə, gözəl təmirli, əşyaların böyük bir əksəriyyəti qalmaq şərti ilə satılan bir mənzil çəkib təqdim edirik. Mənzilin qonaq zalına təqdimat aparmışıq. Təmiri səliqəli bir təmirdir. Dəyərli izləyicilər, birbaşa olaraq prospektə baxır. Döşəməsi belə bir laminat bir döşəmədir. Mənzilin eyvanına keçid, dəyərli izləyicilər, burdandır. Eyvanda kombin aparatı var, qazın sayğacı var. Mənzilin dəhlizindən təqdimata davam edirik. Bura mənzilin dəhlizidir, giriş hissəsidir, geniş bir holu dəhlizi vardır. Gördüyünüz bu əşyalar 100% ev sahibi götürəcək, sol tərəfdə olan və isti sistemi kombidir, kombi radiatorun batareyaları vardır. Sağ tərəfə gəldikdə mənzilə yerləşir. Mənzilin ümumi sanitar qovşağı bütün aksesuarlarla təchiz olunmuşdur. Dəhlizdən girişdən daxil olduqda sağ tərəfə gəldikdə isə, dəyərli izləyicilər, mənzilin mətbəxi yerləşir. Bu hissədə mətbəxdir. Birbaşa olaraq şaxtaya havalanması vardır. Mənzilin yataq otağını sizə təqdim edirik. Bura mənzilin yataq otağıdır. Buradan da uşağa aid olan çarpayı əşyalar götürüləcəkdir. Buranın da müstəqil olaraq pəncərəsi vardır. Dəyərli izləyicilər, çox əla bir təklifdir. Qiymət açıqlama bölməsində elan ediləcəkdir. Real alıcıya qiymətdə yaxşı bir endirim nəzərdə tutulur. Buyurun, müraciət edək. Əgər satlıq əmlakınız varsa, mənzil alıb satmaq istəyirsinizsə, müraciət edə bilərsiniz. Bizi izləməyə davam edin. Çox sağ olun.